Amma Samməddini çağır demirsən ki, ay yekəçsən, ay şərəfsiz, bu nə hərəkət edirsən? Hər vaxtınız xeyr, əzizlərim. Mən bugünkü gün barəmdə danışılan bu Cəlilabadda bir təlxəyin danışığına görə məcbur olub ölkə prezidentinə müraciət eləmək istəyəm. Hərçənd ki, ölkənin bugünkü prezidenti İlham Əliyev, mən hər şey aydın açıqlıqda sizin nəzərinizə çatdırmaq istəyirəm ki, siz belə bir anormal adamların ağlı ilə oturub duası adam deyilsiniz. Bunu mən Ata Abdullayevin həbsində real görmüşəm və bu yüksək qiymətlənib. Gündəri demək istəyirəm ki, Cəlilabad rayonunun Təpə kəndində Vəlbolis Vaqif adlı, Bünyatov Vaqif adında birisi sizi özünə qardaş və sizə müraciət edir ki, mən həbs olmum. Mən heç də dəli döyürəm. Mənə qarşı aparılan məmurların ədalətsizliyindən mən bura yığılmışam. O yüzden bir arayışı ala bilmeyen məsəbləşib olduğunda sıxışlar edeyim. Mən bu günləri sizə özün qardaş kimi, təlxə yaltaq kimi təqdim edəyən Vaqiflə özümün rablılığımı subut edəyəcəyəm. Mən Məmmədov Saməddin qardaşxan oğlu sizin vermiş olduğunuz aprel döyüşlərinin əmrində fərmanında bu iki uşağı bir uşaqda söylərim gələcək. Üç uşaq, iki şəhid, altı qazı. Qardaşın balası, bazın balaları əlavələr var. Vermişəm. Amma sizin verdiyiniz fərman altında bu Vaqif, bu nədə o Vaqif? Hansı ki indi mənə şərəfsizdir. Həmən Vaqif iki nəvəsin Türkiyə qasırtdı, bir oğlun gizlədi. Bugünləri 100 minlik maşın sürək, 500 minlik evi var. Bakıda bir 10 dənə evi var. Cəlilabaddan 20 dənə yuxarı evi var. Hər kəs tutulan adam liboy cinayətindən, dava cinayəti, pısaq cinayəti, narkotik cinayətlərindən pılalıq. Qoyun cibinə qaydı, mən prokuror deyəcəmsə ki, mənim adamda dəyməyəcək. Bu yolla sizə təlxə kimi girib, cəmatı çəlləndirək. Hər iki qazı danışacaq və ətraflı məlumat verəcək. Mən aprel döyüşçü, vətən müharibəsi döyüşçü, Məmmədov Səfər Rəşad oğlu. Bu kişi hal-hazırda, bu Səhmədin müəllim mənim valideyn əvəzi olubdur, məni böyüdübdür. Mənim daimdir, mənim atam həbsdə olubdur, məni böyüdü, başa çatdırıb. Sizin verdiyiniz, ölkə prezidenti, sizin verdiyiniz sərəncamlarını mən aprel döyüşündə və vətən müharibəsində döyüşmüşəm. Həmin o daima deyən ki, Vaqif Bünyatov deyir ki, ya şərəfsizdir. O indi gəlsin, güvək ki, vətən sevəndir, vətənin qədrini bilir, gəlsin bizdən müqayisə olunsun. Hansısa oğlu, batısı oğlu, qohumunda, əqrabasında, heç çoxu bəlkə araşdırırsa, əskəri gedmir, biz əskəri də olmayıblar. Halbuki durub, biz qazilərə, biz döyüşçülərə söz atır, bizə istədəbim təlxəli eləmək üçün eləyir də bunu gözün gözə soxur. Amma gəlin müqayisə eləyək, Vaqif Bünyatov öz adın gətirib bizə qoyur ki, yəni ki, o biz bilir. Halbuki odur, gəlsin araşdırılsın, döyüşçülər budur. Mən deyirəm, 1-3 ay qapanlıda öhqətləşdirdim, erməyini öz bəyəz qiymət eləmişəm. Aprel döyüşsəm, vətən müharibəsi döyüşsəm, bu kişinin övladiyyəm, böyütdüyü şəxsəm. İndi sən gətir, mənə, bərabər obrislərini qoyaram, qırağa, şəhidlərimizi qoyaram, qazilərimizi qoyaram, tək mənlə. Gətir müqayisə, bir adamı çıxar. Görək, şərəfsiz sənsən biz. Şərəfsiz kimdir? Şərəfsiz ölkə prezidentinin fərmanı altında hamur küllü amaca qismət eləmək. Amma söhbət vaqifinə mənim aramda gedir. O kişinin balası vətən uğrunda döyüşməyibsə, yenə də deyəm, söhbət vaqifinə mənim aramda gedir. O kişinin balası vətən uğrunda döyüşməyən oğlan şərəfsiz kişidir. Şərəfsizdir, namussuzdur, qeyrətsizdir. Nay, danış. Mən Məmmədov Nail Saməddin oğlu. Dəfələrcə çıxışlarımda da bildirmişəm ölkə prezidenti. Mən aprel döyüşləri iştirakçıyam. Özüm güclü idmançıyam. Respublika Avropa mükafatçıyam. Özüm də vətən müharibəsi qazisiyam. Sizin verdiyiniz 4-5 medal hər çıxışlarımda da bildirirəm. Mənim bu çıxışlarım zamanı birinci elə başlı tərəfdən gəlir, bunu duruxuzurlar qabağımıza. Heç bir şikayət eləyə bilmirik. Belə bir dənə iradımız da olsa bildirməyə sırazımı gətirib qoyurlar qabağımıza. 2 kilo qəndə, bir 10 dənə kart qoyub cibinə, yaşayışı bomba kimidir. Bizim haqqımızı o yiyir. Məsələn, 100 dənə qazinin haqqını yiyir. Onu 200 manatdan ələ alıblar, 300 manatdan oğlu orada məktəb direktoridir, bir savad. Amma mənim kimi oğlan bu cür idmançı, 40-50-yə yaxın tələbələrim var. Özüm də vətən müharibəsi qazı. Mən oturmalıyam, mən demirəm, məktəb direktoru olum. Heç müəllim vəzifəsində maaş almadan işte, vətənimə xidmət eləyirəm. 40 dənə tələbə yetişdirirəm, narkomaniyadan uzaqdır, sigaretdən qaldı amma
bir savad, təhsilsiz, nə belərin qoyub orada işə, hamısını qoyub orada, durur mənim kimi cahillərin üzünə, yəni başçının əliyinə, sifarişinə, qardaş evimizi yıxırlar, babınla irəli gedir, deyir, yaşasın prezident, qaldı, o dana ət bir şeydir. 2 kilo ət apardı evə. Mənim kimi oğlan, bu cür oğlan, bu qazilər yarım kilo ət alar. Söhbət o ətdən getmir. Yəni fikirləşməkdən 2 kilo, 3 kilo aparıb, deyir, yaşasın prezident. Ha, prezident, sən verdiyin fərman altında mən könüllü qoşuldum, getdim canımı da qoydum. Vətən uğrunda borcumuzsa, bunun da borcudur. Ha, bu vətən darda olanda qaçıb gizlənir, belə gün olanda deyir, yaşasın Azərbaycan. Onu mən də deyərəm. Şart odur ki, gün vətənin dar günündə gəlsin ortalığa qoysun. Bugün bizim yaşayışımızə istər DTX, istər Daxili İşlər Naziri, istər Baş Prokuror, istər belə prezident aparatlar, bir dənə kişi, kişilik, liboy ordunun içində olan bir dənə kişi gəlsin, bu kişinin də yaşayışına baxsın, bu kişinin də yaşayışına baxsın, mən kişinin də evinə, eşiyinə yaşayışına baxsın, baxın yaşayışına baxay, görək bu adam Vəlbol müəllimi ilə nə boyə avadanlıq qurub, kim yaranıb bu imkanı buna, Kərəm Əsanov çəkib sən yanma, qaldırıb sən bunu sən, mənim Polat Qarayevdən nə kimi münasibətim var, Polat Qarayev, məni şəriyib, tutub cəllamanın polis rəisi, hafı ki o danışığında deyir ki, Samərdini Polat örgədir, Polat Qarayevin qurduğu oyunu 2-8 ay şərti caza var üstündə, 1-6 ay bu uşaqda var, 1-6 aydan bu uşaqda var, Polat Qarayev haradan mən istəyən adam olub, Polat Qarayevi vurmaq istəyirsən, sən Polat Qarayevə deyirsən, tutun narkotika tutulmuş adamı bıraq, ona deyib bıraxa bilmərəm. Nə üçün bıraxmalıyam? İndi sən yapışırsan Polat Qarayev, heç nə Polat Qarayev lazımdır mənə, nə qeymsi lazımdır mənə. Mən bir yana ölkə prezidentinə deyəm, bu adam haqqında, Vaqif Bülyadov haqqında, bir də onun barəsində tədbir görülməsə nə edəcəyir qardaş? Biz qıraliçədə, sən də qaşımızı doldurub, ailəmi gedəcək Gürcistan qremlisəsinə, İran qremlisəsinə, ümumiyyətlə Rusiya qremlisəsinə dirənib, cıraq yox, terik keçib çıxıb gedəcək. Əgər Vaqifin o mən dediyimin sübutunu eləməksən, 10-15 gün, bir ay olar bundan qabaq çıxışa baxın, o kişi qazilərə deyir, maşını yavaş sürün, qatıqla bir, mən meynir. Niyə keçmək lazımdır deyirsən?